Şagirdiydi hamamızın adı da. Ele bil ki boyumuzda eyniydi. Aman Allah ne hoşbahtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten niçin için yanırdı. Hele onda bilmirdik ki bunu biz. Bir gün nece hasret ile anarız. Dünya hele bizim için nağıldı. Minarsın alışırdı yanırdı. Özümüzü biz hamdan ağırdı. Özümüzü ne mehtever sanırdı. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Hele onda bu dünyanın şerinden, yalanından haberimiz yok idi. Gem güssemiz, kederimiz bir damcı. Hele onda sevincimiz çok iyiydi. Yazılanı bir silgiyle bozmakta ayak. Bizim için ne asandı ne asan. Habersizdik ömrümüze biz hele. Talih yazan bozulmayan yazıdan. Dünya hele bizim için nağıldı. Minarsıla alışırdık yanırdık. Özümüzü biz hamdan ağır. Özümüzü ne mehtever sanırdı. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Mektep illeri ömrümün en şirin duygulu kaygısız günleri.
Ərpa bayramınızdır. Ərpa bayramının münasibətilə sizi təbrik edirəm. Arzu eləyirəm ki, neçə belə bayramlara çatasınız. Yaxşı oxuyub ali məktəblərə qəbul olasınız. Sizə evə nə vermişdim mən oxumağa? Dərsə gedən bir uşaq. Hazır görəm kitablarınızı. Sərmayə oxu görüm. Dərsə gedən bir uşaq. Dərsə gedən bir uşaq. Düzdür, düzdür. Düz oxu. Dərsə gedən bir uşaq. Dərsə gedən bir uşaq. Dərsə. Düz deyirsən, deyil. Dərsə gedən bir uşaq. Pərvisiz oxuyun görüm indi. Dərsə gedən bir uşaq çıxdı bir uşaq qadır düzmüşdü birdən bir düşdü üstə yerə. Durub uşaq nə elə deyə söylədi. Sən nə elə adam yıxılsan az qalır. Ona bax, sən mənə yemək az qalır. Az qalır. Ömrün sənin? Az qalır, ömrün sənin. Yaz, artar gəmi. Artar gəmi, əriyib suya. Əriyib suya. Önə. Quş, quşda qoçaq soluşdu. Birdən düşdü üstə yerə. Doluqdu uşaq. Neylədi? Uzaq belə söylədi. Sənə yamansan, abuz. Adam yıxarsan, abuz. Az qalıb ömrüm səni. Yaz gələn, az axıb çaya gedərsən. Düz də yerə uşaq durdu, nə elədi? Uza belə söylədi. Abuz sən nə yamansan, adam yıxasan, abuz. Yazsan, atar qəmi. Dönərsən, axıb çaya gedərsən. Dönərsən. Zaten bunlar müzde re sın i re so pi sa va biri cırttan biri cırttan nalı. Qalın kitabın adı bilirsən nədir? Hərfləri çəkmişik, bilirik hərfləri. Özümüz oxuyarıq şəngülümü cırtdan. Vay, sağ ol. Cücüləri bircə-bircə aşıdılar cücülə. Keçilər. Keçiləri köçürdülər, çiçəkdən keçirdilər. Çiçik qatır çiçəyə hamıcıdır. Yox, çiçik qatır çiçəyə keçilərin çiçiyi. Keçi dedi, çiçiyə hamıcıdır çiçiyi. Thank you.
Hemrek. Hemrek. H. E. Ş. E. R. A. T. Bana Araba Tuzba Ayakkabı Çürür Ara Hündürden değil nedir? Hündürden değil. En cir Çe Herple. Atı, ağrı, atak. Tı, e, bı, edi. Tep. Ne? Tepel. Tı, e, bı. J, L, E, Çen, gel. Gel, gel. T, O, V, H, U, B. T, O, A, N, E, L, M, İ, T, B, R, I, D, Y, O, S, U, Ç, P, Ş, E, V, Z, I, Ö, Ç, G, H, R, Z, Ç, P, L, F, S, A, Ç, H, A, H, A, T, H, L, H, M, İ, H, M, İ, H, A, Ş, A, M, Akşam, A, T, A, H, D, A, Mar, Mar, Çan, Çan, Ta, Te, T, A, Ü, A, N, An, A, A, na, na, bana, ana, na. Yeah.
Sami səsləri. Deyin görüm siz məktəbə gələndə qələm tuta bilirdiniz mi? Yazı yaza bilirdiniz mi? Hərfləri tanıyırdınız mı? Sizə kim öyrətdi hərfləri yazı yazmağı, oxumağı? Hansı müəllim? İlk müəllimimiz yoxsa? İlk müəllim. Bəli, ilk müəlliməmiz bizə yazmağı, oxumağı öyrətdi. Hansı rəqəmləri keçmişik? Deyin görüm.
hörmətli valideynlər, həmişə olduğu kimi deməli bu ildə biz birinci sinif şagirdlərinin, yəni Azərbaycan şöbəsinin Əlifba bayramını məktəbdə təşkil eləmişik. Və bu bayram üçün, Əlifba bayramı üçün təşkil olunmuş deməli şənliyi açıq elan edirəm. İndi isə birinci sinif şagirdlərini şənliyə dəvət edək. Buyurun. Təbrik edirəm. Sizə uzun ömür, can sağlığı və dərslərinizdən müvəqqətlər arzulayıram. Arzu edirəm ki, bizim məktəbi bu tərkiblə, yəni 13-14 nəfər tərkibindən bizim məktəbi bitirəsiniz və gələcəkdə sizin sədalarınız da dövlətimizin ali məktəblərindən gəlsin. Sizə uğurlar arzulayıram. Və bu bayramın, yəni şənliyinin deməli aparıcılarını dəvət edək. Bu şənliyin aparıcıları məktəbimizin fəal şagirdləri Roza İsmailova və deməli Pərvanə Daşdəmirovadır. Buyursunlar. Salam, hörmətli valideynlər və şagirdlər. Xoş gəlmişsiniz. Bugün məktəbimizdə Əlifba bayramıdır. Daha doğrusu, birinci siniflərin bayramıdır. Bütün hərfləri öyrənib qurtarmış, öz ana dilində yazıb oxumağı bacaran bu sinifin bayramıdır. Həm də onların valideynlərinin bayramıdır. Biz də 10-cu sinif şagirdləri adından birincilərin valideynlərini də özlərini də təbrik edirik. Bu bayramda ən çox sevinç payı birincilərin sinif müəllimi Səbinə müəlliməyə düşür. Onun gərgin əməyi sayəsində birincilər yazıb oxumağı öyrəniblər. Ona görə də ilk sözü Səbinə müəlliməyə veririk. Əziz valideynlər və müəllimlər, bizim təklifimizi qəbul edib gəldiyinizə görə öz minnətdarlığımı bildirirəm. Xoş gəlib, səfa gətirmisiniz. Gəlsin.
Bu balalar qələm tutmağa belə bacarlıdırlar. İndi isə bütün hərfləri tanıyır, yazır, oxuyur, şeirlər söyləyirlər. Əlbəttə, valideynlərin köməyi sayəsində əldə etmişik biz. Müəlliməsinə söz verdik. İndi isə 12-ci sinif şagirdlərini, 1-ci sinif müəlliməsini bura dəvət edirik. Külbəniz müəllim, buyurun. Əziz valideynlər, müəllimlər və şagirdlər, hamınızı bugünkü Əlifba bayramı münasibətilə ürəkdən təbrik edirəm. Xoş gəlmisiniz. 12 il bundan qabaq, bu 12-cilər də 1-ci sinifə belə gəliblər. Sunka çiynlərini qıra-qıra, qorxa-qorxa. Və elə vaxt olub ki, bir aynan nənələri, anaları eşdə skamyada oturublar, uşaqlarını gözlürlər ki, bu uşaqlar məktəbə alışsın. İndi artıq 12 il keçib bu işdən. Onlar öz yerlərini 1-ci sinifələ verib, məktəbə əlvida deyirlər. Görəsən,